İndi olar mən sizə sual verim? Məhəmmədin Əgər məsələsində siz məni nəyə görə və hansı əsasla, hansı faktla əsasən siz məni terrorizmdə günahlandırırsınız? Siz mən məni sizi terrorizmdə, mən sizi casusluqda və terrorizmdə hələ ki ittiham eləmirəm. Amma deyilişi də pozmalısınız. Onlar sizə sual versin, mən sizə cavab verim. Onlar mən sizin sualınıza cavab verim. Siz mənə sual verdiniz, qoyun mən deyim. Mən sizə deyim. Mən artıq vəkil tutmuşam. Sizin yaşadığınız ölkədə. Burada da vəkil tutmuşam. Çox gözəl. Mənim vəkillərim məşğuldur. Mən başa düşürəm, siz Hədəq Orxunu yaxşı bacarırsınız. Mən sizə şərait yaradıram ki, babacığım. Mən də sizə şərait yaradıram. Mən sizi efirə çıxartdım. Bircə dəqiqə. Bir dəqiqə Seyran Rəfiyev, bir dəqiqə siz stop sözünüzü də kəsəcəm. Dayanın bir dəqiqə. Bura mənim efirimə çıxmışsınız. Bir dəqiqə, bir dəqiqə. Görünürsünüz, Hədəq Orxu ilə şantaj eləməyə öyrəşmisiniz. Sizə elə bilirsiniz ki, burada da keçəcək. Burada keçməyəcək. Bir dəqiqə. Səsinizi alacağam. Bir dəqiqə. Bir dəqiqə. Məni məhkəmələ qorxutmaq lazım deyil. Bir dəqiqə. Bir dəqiqə. Mən sizin səsinizi kəsəcəm. Bir dəqiqə. Mən sizi efirə, mən sizə efir vermişəm nəyə görə? Bir dəqiqə. Bir dəqiqə mən sizi səsinizi. Siz Şuranı ləkələmək istəyirsiniz. Siz Andı ləkələmək istəyirsiniz. Deməli siz Əziz tamam izləyicilər, mən təəssüf ki, səsi almaq məcburiyyətində qaldım. Bu müsahibədir. Bəli, getdi adam. Bəli, çox gözəl. Adam getdi.